Salam olsun Azərbaycanın bütün gözəl insanlarına, bütün gözəl dostlara, bütün gözəl qardaşlara və Azərbaycanın bütün gərçin həvəskarlarına hamınızı salamlayıram və istəyirəm Azərbaycan gərçinlər federasiyası barədə sizə məlumat verim. Necə oldu bu federasiya yarandı, kimlər tərəfindən yarandı, yarışlar necə oldu, yarandı. Çünki ə söhbətlər də gedir. Ə, xüsusən də mənə aid olan söhbətlər gedir. Yəni ə, bilməyən, bilənlər bilir, bilməyənlər ə, elə bir təsəvvürdə ola bilərlər ki, ə, mən kiminsə hazır zəhmətinə gəlib burda nazir olmuşam. Birdən birə tikilən bir villanın mansarında mən gəlib işə başlamışam. Deməli Əziz dostlar, mən bu federasiyanın imindən, burdadan, federasiyadan imində mən böyük əziyyətim olub, böyük zəhmətim olub, bunu bilənlər bilir. Deməli, 2017-ci ildə Federasiya Elxan Əhmədov tərəfindən səhifə yaranıb, Azərbaycan Görçümlər Federasiyası səhifəsi yaranıb və bu səhifəyə insanlar üzv olublar. Və bu üzvlərdən Elhamel məyəqin olanlar içində mən qarışıq. Yığılmışıq bir yerə, məsləhətlər etmişik, yarış təşkil etmək barədə fikirləşmişik, hər öz təklifini deyib, öz e, məsləhətini verib. Və bu işdə Ali Zaman qardaşımız e, yazı-pozu işlərinə baxıb. Yəni o internet üzrə e, yaxşı bacardığından, məsələn, federasiyanın loqosunun güzəldilməyində, ərsəyə gəlməyində ə, yarış siyahılarının tərtibində bu işlərdə onun çox köməkli olub və əl zaman tiplər həvəskar idi. Yəni əl zaman həmin vaxtları Bakı quşları, Bakı quşları göğəs, saxlamırdı. Yəni mən bildiyimə görə atası quşbaz olub, əl zaman həvəskar idi. Cavan dəmdə. Və tiplər barədə ə, yazırdı həmişə. Növbəti bir e, paylaşmasında mən irad bildirdim ki, qardaş cəmat burda 2 saat, 3 saat peşindədir yayda. Sən tiplərlər paylaşırsan. Bunlar İngiltariyada o sərin havada, yarım havada bunlar 22 saat uçurlar. Onlar bizim Bakının bu 35 dərəcəsində yarım havada heç 35 dəqiqə belə uçsa bilməzlər. Yəni cəmaət çaşır da bilməyənlər elə bilirlər ki, farsdasa 22 saat uçan quşlar var. Bizim quşlar 2 saat da uçmurlar. Bu mübahisədən sonra, bu müzakirədən sonra el zaman ə, çəkildi, görünmədi. Görmədim. Bir də xəbər tutduq ki, Sumqayıtda özü bir klub yaradıb, çox gözəl. Təbrikələr. Elə onda da təbrik elədi. İndi də təbrik eləyir, eşitmişəm bu yaxınlarda. Ə, evlənib Bu münasibətlə də təbrik edirəm. Çox nadan oğlandı, çox abrarlı, havalı oğlandı, əxlaqlı oğlandı, dindar bir oğlandı. Yəni hər zamanın bu federasiyadan getməyinə e, mən ancaq onun səbəb görə bilərəm ki, ola bilər ki, insandır da, cavan da fikirləşib ki, məni e, izləyicilərin içində e, pärt elədi və ya xud e, lazımсыз paylaşımda mən ittiham elədi. Bilmirəm bəlçə ona görə gedib. Yəni ona görə gedibsə də burada, yəni biz tərəfdə bir ona qarşı bir ədalətsizlik olmayıb. Yəni əli zamanın getməyi belə. Bir çox insanlar küçüklə ayrılıqlarından aralaşıblar Federasiyadan. Yəni hamısına uğurlar olsun. Aməslə qalsa iş olan yerdə söz söhbət olmalıdı, müzakirə olmalıdı. Ona görə aralaşmaq Birliyi pozmaq düzgün deyil. Amma yenə də hər kəsin öz işidir. Qaydaq yarışların necə tərtib olunmağına. Deməli 2017-ci ildə Federasiyanın rəsmi səhifəsi yarandı Facebook üzərində və 2018-ci ildə birinci ilk yarış keçirildi və bu yarışdan əvvəl bütün bütün deyəndə yəni bizim ətrafımızda olan tanınmış quşbazlar, indi birinin adını çəksəm o bilsi yada düşməz o bilsin deyər. Ona görə add çəkmirəm. Amma da bilənlər bilir ki, hörmətli, izzətli sayılan seçilən quşbazlar yığıldılar, müzakirələr etdilər və axırıncı müzakirə Xırdalan parkında oldu. Qaydaların ən axırıncı dəqiq tərtibi orada baş verdi. Deməli, necə oldu? İki məsələ barədə müzakirələr oldu, mübahisələr oldu. Bir Start vaxtı bir də quşların görüntü məsələsi. O vaxtı biz deyirdik ki, 3 saat görünməsə ya 2 saat ya 3 saat görünməsə dayandırılır. Bu barədə bir də ki, saat 6-7-də start məsələsində şəxsən orada mən dedim ki, mən deyirdim ki, elə görüntüdə də o start barədədir ki, 6-7-də bəs biz quşu çıxırsaq bizə Dəzəllər ki, bəs danışanda ondan danışırsınız. Deyirsiz ki, iyun ayında quşu saat ondan sonra yoxlamaq lazımdır. İndi özünüz 6-da, 7-də səhərində tutursunuz. Bəs bu necə olacaq? Onda iştirakçılardan bəziləri qayıtdılar ki, biz məsələn saat 9-da, 10-da quş qaldırsaq geciyə qalar. Bu sözdən sonra məcburən saat 6-7 elədik start vaxtını və görüntü məsələsi 5 saatda görünməyə bilər, 7 saatda görünməyə bilər dedilər. Ona görə görüntü məsələsini də 4 saata çəkdik. Yəni 4 saatdan sonra görünməlidir quşlar. Və e, yarışlar başladı. İlk yarışda e, sağ olsun bizim Elmədin Mehdiyev qardaşım, o arxivdən tapıb bizim ilk yarışın fotolarını da ə atdı səhifəyə, federasiyamızın səhifəsinə ilk yarışda kimlər iştirak edib, onun hamısını atdı, yəni 2018-ci olan ilk yarışda Elşan Əliyev Sürbən yarışda çempion oldu. Onda Elşan Əliyev və onu da qeyd etdim ki, Elşan Əliyevin quşları o dediyimiz görüntülərə uyğun ustular. Yəni orada 2 il Onun quşların uçuşunda görüntü barədə heç bir söhbət olmadı. Amma vaxt barədə söhbət oldu. Ki bəsdiyirdiz dediyim söhbət, mən necə demişdim Elad oldu, yazdılar, paylaşmalarda canlı yayımda Mehdi Cabadov uçanda, Əşan Əliyev uçanda yazdılar ki, bəsdiyirdiz saat 10-dan sonra quşu yoxlamaqlar. Çünki Facebook səhifəsində bütün il boyu, qış boyu bu söhbətlər gedir ki, quşu yayda, istidə yoxlayırlar saat 10-dan sonra və e, mən həmin vaxtı elə o söhbətlərin fonunda bir müraciət etdim ki, vaxtı dəyişmək lazımdır. 9 eləmək lazımdı azından, 8 eləmək lazımdı. E, bir 2 illik mübarizədən sonra, muharibədən sonra artıq bu gün hamı o qaydanı qəbul etdi. 8-9lu. Və mən də çox sevinirəm ki, bu qaydanı səlisi və qəbul ediblər. Yəni ə e, kimlərəsə xoş gəlmirsə bu qayda, yəni əvvəlcə mübahisə edildilər ki, yox, biz saat 9-da qaldırsaq quşumuz gecəyə qalar. Onlar indi buyurub saat 6-da, 7-də çıxırda bilərlər. Eee, görüntü məsələsi ən əsas işlər, ən əsas mübarizələr görüntü məsələsində olur. Deməli, 2018-ci ildən bu yana Artıq 5 ildir yarışlar keçirilir. Hər yarışda görünüşü uçan quşları sahibini təbrik ediblər, amma sonradan sözlər söhbətlər yaranıb. Çünki niyə? Quş əgər e, həyətin üstündə dərində uçursa, o çıxıb gələndə də o dərindən çıxıb gəlməli. Yəni toz kimi dən gəl, gəlməli idi, spiskə qarası. Buğda dənəsi boyu. Yəni orada yaxşı çətin tapaqda hava tozlududu, o buğda dənəsi boyudadı, onun çətin tapaq. Amma Ordan artıq o noxud dənəsi boyuda, fındıq dənəsi boyuda gəldiyində bunu hamı görə bilər. Amma yetər ki, həyətin üstündən gəlsin. Amma əfəsus ki, görüntsüz quşlar hələ bu günə kimi həyətin üstündən çıxıb gəldiyini izləyə bilməmişik. Həmişə yanlardan gəlir. Niyə ya yanlardan gəlir? Çünki e, yer düz olsaydı onlar həyətin üstündə qala bilərdilər. Axı yer yuvarlaqdır, yer kürə şəklindədir. Yerin cazibə qüvvəsi var. Bunu artıq bu gün hamımız bilirik, elm inkişaf edib. Kənara quş aralandıqca həyatdan 150 metr öz polesindən, öz sahəsindən 150 metr o tərəfə getdikcə baxırsan ki, künbəs kimi görünür göy. Biz o sahədə quşu toçkada görə bilmirik, ancaq yarım havada görə bilirik. Ona görə də oradan gələn quş elə yarım havada görünür gəlir. O demək deyil ki, o orada ə e, yarım havada sürdü və axdordu harasa qonmuşdu. Xeyr. Həmin sətdə, həmin sahədə olan e, quşbazlar onu baxanda başlarının üstündə toçkada görürlər. Çünki e, hər yerdə biz öz, biz özümüzü hündür yerdə hiss edirik. Getdikcə, aralandıqca yuvarlaq olduğuna görə yer aşağılayır və həmin yerdə duran insan bizdən aşağıdadır. Ouna görə yarım havada bizim gördüyümüz quşu toçkada görür biz ancaq onu öz həyatımızda e, baxırıq öz həyatımızın üstünə, öz başımızın üstündə biz onu tapa bilmirik. O ancaq qəfil hansısa istiqamətdə yarım havada peyda olub gəldiyini biz görə bilirik. Yəni biz azından bunu belə izləmişik. Yarışda da, yarışdan kənar e, dəvət olunduğumuz e, quşu tuşlarında da biz bunu belə görmüşük. Və burada bira bir söhbətdə çıxır ki, quşbaz quşun halına görə bilir də onsuz da. Görməsə də göydə, yerdə bilir də. Əsas məsələ də bunda başlayır ki, yerdə o əlamətlər olmayanda söz-söhbətlər sonra. Təbrik edirlər, gedirlər, sonra söz-söhbətlər başlayır. Biri deyir düşdü quruldadı, biri deyir xorus kimi şax durdu, biri deyir dənə qaçdı düşdü. Həmo bilir ki, bütün quşbazlar bəli, quşbaz yerdə bilir deyəndə o nəzərdə tutulur ki, yəni quş Ağır zaman uçub gəlmiş quş 8 saat, 9 saat o qıçbükülü usan quş yerə düşəndə keyikir. Bir müddət key qalır ayağının qan açılması kimi. Bitdənir, pırpızdanır, qənət sallanır bıçaq kimi, qovzaq olur. Elə də olur ki, məsələn, yerə dəyirsin əsi. Yəni bu əlamətlər olmayanda görüntüsüz düşdüklərdə şux hal olanda quş sahibi özü bunu quşu gücünlə ölçüsüdəki gücü var idi. Onda deyirlər gücü də var idi, gücü var idi, o qədər də sadə. Niyə tez gəlmişdi? Bütün bu söz söhbətlər, bütün yarışlarda bizdə yaranıb. Ad çəkmək istəmirəm hansı yarışlarda yaranıb, onu hamı bilir. Oynadı, quş gəldi, oynadı. Deməli bu uçmayıb on saat. Amma hansı ki o quşbazı hamı deyir ki, o quşu göydə əlamətlərini də bilir, heç kimin görmədiyi yerdir. Amma onun özünə gələndə heç kim onun üstünə inanmır. Və bütün bunlara görə də bizim elə ilk tərtib etdiyimiz o 3 saat görünmə məsələsi bu gün mən artıq onu da e, o qaydanı da e, bərpa etdim ki, 3 saat görünməsə uçuş təxirə salınacaq. Yəni 3 saat görünmür, stop veriləcək. İzləyirik həyatdakı 3 saatdan sonra 4 saatda və yaxud da 5-ci saatda o quşlar doğurdan da hamısı həyətin üstündən toçqadan çıxıb gəlsələr, o təbii ki qeyd olunacaq. Yəni bu vaxta kimi görməmişik ki toçqadan gəlsinlər, ancaq yanlardan gəldiyini görmüşük. Toçqadan gələrlər lap gözəl qeyd edərik. Və deməli bir söz söhbətlər də gedir mart-april məsələsi. 5 ildir 50 nəfər, 30 nəfər mart-aprel aylarında həvəsdənirlər, qoşulurlar yarışa və sözlər, söhbətlər gedir. 10 saatlıq bu gündən toz kimi girmişdilər. İyundan sonra həyat sönür, 3 nəfər ortada qalır, 3 nəfər uçurdurur. O da ki, hamı görür də necə yarışlar olur, necə utuşlar olur. Və bütün bunlardan da bu nəticə çıxır ki, elə Nə görürük, mart-apreldə görürük. Mən özüm şəxsən mart-apreldə quşurturam. Deyirlər, mart-apreldə hava aparan, quş aparan vaxtdır. Qardaş, bəs mənim quşlarım nə aparmır? Mart-aprel ayında mən 2 quş, 3 quş qaçırsam fəciə olur. Yayda aparmır? İştirakçıdan soruşuram ki, həmin o deyənlər ki, martda, apreldə quşbaz quşu çurtmaz, kəsikdə olur, iyunda çurtduruq bu. Soruşuram, niyə qoşulmadım bu il yarışa? Deyir ki, 200 dənə, 300 dənə quş qaçırtmışam və digər iştirakçılar da var. 500 dənə quş qaçırtmışam, 400 dənə quş qaçırtmışam. Mən adam şey ayda qaçırdırsınız quşları? Dəqiq onda mart-apildə çıxır. Sonsa mart-apildə uçurlar da yayda uçmurlar. 30 nəfərdən 50 nəfərdən 3 nəfər yarışa qoşulur. Mart-apildə 10 quş uçurtmayacağıq. Mart-apildə iştirakçıların razılığı ilə ya 5 quş olacaq, ola bilər ki, 5 quş uçurduldu, tək quşa görə finala keçildi. Yəni tək quşa görə qiymət verildil. Əlbəttə ki, məsələn, 5 quş uçurduq, axırıncı quşu 9 saatda gəldi. Bununla finalisti təyin edəcəyik. Və e, əgər üzvlər çox olsa, iştirakçılar çox olsa, finala 7 nəfər saxlayacaq. O 7 nəfər iyundan avqustadancə uçuracaqlar. Və bunun üçün də e, lazımdır ki, üzvlük haqqında federasiya maliyyələşsin ki, yarışlar pulsuz olsun. Artıq üzvlük üçün müqayisə ed müraciət edənlər var və bir də səslərlə bütün Azərbaycanın quşbazlarına ki, üzv olun federasiya, üzvlük haqqı bütün cəmiyyətlərdə olduğu kimi, ovçular cəmiyyətində, balıqçılar cəmiyyətində 5 AZN aylıq. 1-ci ildən eee 1 illik keçirilir, 60 AZN keçirilir və o insanlar üçün yarış pulsuzdu, çəkilişlər pulsuzdu reklam çəkilişləri. Və yarışlarda da mart-april ayı olduğu üçün çox insan qatıla bilər. Ona görə də bir rayonda, bir qəsəbədə məsələn 3 nəfər quş çurdursa, elə onlar özləri bir-birlərinə hakimlik edəcəklər. Əgər bir rayonundan bir nəfər də bizim hakimlərdən gedəcək o sınaq uçuşlarında, sınaq yarışlarında. Yəni Federasiya birlikdir, bütün quşbazların birliyiylə əmələ gələn bir işdir. Ona görə mən bu işdə hamınızı, hamını birliyə çağırıram. Məqsədimiz Azərbaycanın quşbazlarının həyat düzəranını yaxşılaşdırmaqdır. Bunun üçün aksionlar, sərgilər təşkil olunmalıdır. Nəinki 12 tüccan quşlar, bəzi dekorativ quşlar da nümayişi olmalıdır. Ən müasir Bakı elni quyruqlarında nümayişi olmalıdır və bunların hammısı e, quşbazların e, öz sənətlərindən xeyir görmələri üçündü. Yəni quşbaz öz sənətindən xeyir görsə, o başqa bir işdalınca qaçmaz və e, öz sənətini, öz quşbazlığını daha da güclü inkişaf ettirər, necə xaricidəki kimi. Həm bilir də onlar hansı qiymətlərə quşlar satılır. Hansı ki, bir quşun qiymətinə biz bir il dolana bilərik. Bax, mən bunu arzu edirəm. Mən bunu uğurunda çalışıram. Mən istəyirəm ki, Azərbaycan quşbazları da dünya quşbazlarının səviyyəsinə çatсынlar. Axı biz onlardan heç nə ilə geri qalmırıq. Ona görə də mən müraciət edirəm bütün həvəskarlara. WhatsApp nömrəsinə atın şəxsiyyət vəsiqəsini və üzvlər yığıldıqdan sonra Ə, Azərbaycan quşçulluq Federasiyasının loqosu olan və sizin adınız, ünvanınız olan vəsiqələr düzəldiləcək və bu vəsiqələr çatdırılacaq sizə. Və o vəsiqələr əlində olan kəslər üzlük haqqlarını təbii ki ödəməklə onların ə, hər hansı bir problemləri də həll olunacaq. Və yaxud da hər hansı tandıqları bir quşbaça yardım lazımdır. O, o yardımlar həll olunacaq. Yarışlar pulsuz olunacaq. Mükafatlar təyin olunacaq. Təbii ki bunlar hamısı birilə, ikilə əmələ gələn işlər deyil, amma ə, bütün dünyada belə olub. Biz də indi başlamışıq bu işi. Ona görə sizin köməyinizlə mən belə başa düşürəm ki, bu işi uğurla davam etdirə bilərik. Bir daha hamımıza uğurlar. Bir daha e, hamınızı Federasiya dəstək olmağa çağırırım. Sağ olun. Və görüntülü quşların, o ki, deyirlər, uzun zaman uçmurlar. Mən onu sübut etmək üçün ki, uzun zaman uçurlar, iştirakçı dəvət etdim bu yay. Ona göstərdim mən həltin düz ortasından, başımızın üstündə toz kimi də, dənə oxubdandanı boyuda quşları mən ona göstərdim. Və o quşlardan da 3 dənəsini mən bu yay 7 saat yarımında, 8 saat yarımında kəsdim bu balı, ilin bal keçənli balalarını. Və e, Sumqayıt Saraydakı yarışdakı mənquşları misal çəkirəm ki, kiminsə quşlarıdır, tanımıram. Bütün gününü elə baxırdıq ki, başımızın üstə uçurlar. Deyirlər ki, mən güya demişəm o quşlar 4 saat uçublar. Xeyr, 4 saat uçublar. O quşlar bütün gün uçurlar. Mən onlara cəmaatın quşunun haqqına girib saat verə bilmərəm, çünki nə qaldırıldığını görmədik, saatın içə qaldırmışdılar, nə enişini görmədik. Biz gələndə onlar elə göydə idilər. O quşlar Tanımadığım bir insanın quşlarıdır. Mən onları tərifləyirəm, yaxşı olduqlarına görə e, tərifləyirəm. Ona görə yaxşıya heç kim pis deyə bilməz. Quşbazlıq elədir ki, düşmənimin də quşu olsa, yaxşıdsa da mən ona yaxşı deməliyəm. Sağ olun. Yaxşılardan olun.